250 plus'a hoş gəlmisiniz. Ötən verilişdən sonra o qədər 250 plusluq hadisələr baş verib ki, çətin hamısına toxuna bilək. Amma tez bazarı deyilən metod var. Mümkün qədər çox məsələni əhatə eləməyə imkan verir. 2012-ci il Azərbaycanda idman ili elan edilsə də, come on, hamı bilir ki, ilin azından yarısı Eurovision'a həsr ediləcək. Gəlin biz də Eurovision'a balaca bir vision edək. Düsseldorf meri Eurovision'ın açarını Bakı merinə təhvil verdi. Amma Hacıbala müəllim adi şəhər meri deyil, Bakının meridir. Bakı isə elə bir şəhərdir ki, itirilən açarların sayına görə dünya çempionu ola bilərdi. Elə həmin gün bir qrup gənc Hacıbala müəllimə dublikat açar düzəltdilər ki, mer birini itirsə bütün Avropada biabır olmasın. Bakıya gələn Eurovision məmurları jurnalistlərlə görüşdülər və dərhal da biabır oldular. Axı bu zavallılar hardan biləydilər ki, Azərbaycan mətbuat konferanslarında sualları jurnalistlər vermir. Jurnalistlər cavablar verir. Prezidiumda oturanlar isə sadəcə qulaq asır. Eurovision məmurları xəcalət təri ilə yerli media nümayəndələrin cavablarına qulaq asıb başa düşdülər ki, əvvəla Azərbaycanda demokratiya var. Tüm bu keçirilən ölkələrdən ən sabiti bəlkə də Azərbaycanın sabit ölkədir. Siyasi cəhətdə. İkincisi isə kim ki fikirləşir ki, Azərbaycanda demokratiya yoxdur, qəllət eləyir, başını daşa döyür. Hər təhlükəsizlik bölgədə olacaqdır bura gələndə və buna görə də təhribat xarakterli fikirlərin səslənməsi məni çox məyus edir. Öz səhvini anlayan Eurovision Mərkəzi Komitəsinin katibi John Olesan ölkədə inkişafı kifayət qədər aydın görmədiyinə görə yerli jurnalistlərdən dönə-dönə üzr istədi və sonra da 250 plusun müxbirinə də irad tutdu ki, bu hörmətli məclisin qaydalarını nahaq pozuruq. Ona görə biz də çaşıb nəsə soruşduğumuza görə və Azərbaycanın adını biabır etdiyimizə görə bütün media nümayəndələrindən qəni-qəni üzr istəyirik. Söz veririk ki, hər dəfə kiməsə sualımız yarananda bu xanımla məsləhətləşək. İndi isə gəlin baxaq görək Eurovision orta statistik Azərbaycanlı üçün nə deməkdir? Qəribədir. Görəsən, niyə hesab edirlər ki, Azərbaycanda korrupsiyaya qarşı mübarizə Misir inqilabından sonra başladı? Əslində, əsası Ulu Öndər tərəfindən qoyulan korrupsiyaya qarşı mübarizə İlham Əliyev dövründə də davam edib. Hətta amansızlığı da artıb. Məsələn, vaxtilə Səhiyyə Naziri Əli İnsanovu korrupsiyonerlikdə ittiham edəndə çox sadə bir yol seçdilər. Baxdılar onun maşınına, sonra da baxdılar onun evinə. Bu dəbdəbəyə baxanın ikinci fikri ola bilməzdi. Ona görə biz də vaxtilə ASTV-nin Əli İnsanova qarşı seçdiyi metoddan istifadə edib qərara gəldik, gedək yeni nazir Oqtay Şirəliyevin evinə. Baxaq ki, deyə bilək, bu adam maaşı ilə dolanır ya necə? Seçki siyahlarından Oqtay müəllimin ünvanı tapıb müxbirimizi ora yolladıq. Əli İnsanovun dəbdəbəsindən fərqli olaraq indiki Səhiyyə naziri Oqtay Şirəliyev bu sadə mənzildə yaşayır. İndi başa düşürsən ki, səhiyyə sistemində niyə korrupsiya yoxdur? Gərək yuxarılar maaşla işləsinlər ki, aşağılarda da əyrilik olmasın. Gəlin baxaq görək Oqtay müəllimin yaşayış şəraiti necədir? Salam, biz televiziyadan gəlmişik. İstəyirik baxaq Oqtay müəllim necə yaşayır? Olar? Buyurun, buyurun. Hansı televiziyadandır? YouTube-dan. Oqtay müəllim yəqin ki, işdədir. Siz onun həyat yoldaşısınız. Adınız nədir? Hə, adım Məsmədir. Keçin içəri, keçin. Məsmə xanım, nə vaxtdan yaşayırsınız burada? Oqtay təzə işə keçəndən bu mənzili veriblər bizə. Bəs Oqtay müəllim vəzifəyə keçməzdən əvvəl harda yaşayırdınız? Yataqxanada yaşayırdıq. Gördüyünüz bu sadə, amma göz oxşayan mənzil adi mənzil deyil. Bu mənzil Azərbaycanda korrupsiya mərəzinin reseptidir. Səhiyyə naziri Oqtay müəllimin xanımı Məsmə. Bağışlayın, amma mənim mərim Səhiyyə naziri deyil axı. Oqtay Şirəliyev. Hə, Oqtay Şirəliyev. Əvvəllər gedib o qul bazarında fəhləlik eləyirdi. 2006-da avtobus götürdü, indi Bakı-Gəncə marşrutunda işləyir. Xətaya görə üzr istəyirik. Bu günlərdə Səhiyyə Nazirliyinin mətbuat xidmətinə zəng edib nazirin evini ziyarət etməyə cəhd göstəririk. Bizimlə qalın. Tez-tez eşidirik ki, avtomobil şirkətləri hansısa texniki qüsura görə bütün modellərini müştərilərdən geri çağırırlar. Eyni məntiqlə, gərək Azərbaycanda riyaziyyat fakültəsini bitirən bütün müəllimlər geri çağırılsın. Səbəbi də... Müzik
500%. Ne? Ne 500%? Ne danışırsan? Riyaziyyatda neyin sənətli 100%'dan artıq ola bilməz. Gəl hazırlaş, təzədən gəl. Məlim axı prezidentlidir. Və son 7 il ərzində yoxsulluq şəraitində yaşayanların sayı Azərbaycanda 5 dəfə, yəni 500% aşağı düşmüşdür. Riyaziyyat elminə görə, əgər ölkədə bir nəfər də olsun kasıb adam qalmasa, kasıblıq 100% azalacaq. Bəs 500% necə başa düşək? Əlbəttə ki, Loru Ekspertov. Loru müəllim, siz Allah bunu bizə izah edin. Yoxsa deyəcəklər ki, hökumətlə şəxsi qərəzliyimiz var. Yox, prezidentlə şəxsi qərəzliyə ehtiyac yoxdur. Bəli, əslində əgər kasıblıq həddi 47%-dən 9%-ə düşübsə, onun azalması 500 yox, təqribən 80% eləyir. Amma məsələ əslində belədir. Bax, bu kasıb qardaşımızdır. Bu bank, vergilər, uçaskovu, sanepidemstansiya, pajarnik. Kasıb qardaşımız bankdan pul götürür, biznes açır və kasıblığın daşını atır. Kasıblıq 100% düşdü aşağı. Bu zaman bank gəlir kasıb qardaşımızın yanına ki, kreditin şapkasını ver görüm. Qardaşımız yenə olur kasıb. Biraz alvar eləyib pul qazanan kimi kasıblıq həddi yenə 100% düşür aşağı. Bu elədim 200%. Bu zaman vergilər gəlib qardaşımızı qaz kimi yolur ki, niyə kassa aparatın yoxdur və yenicə kasıblıqdan çıxan qardaş təzdən olur kasıb. Amma bunun alveri hələ də gedir və yenə pul qazanır. Bu da elədi 300%. Bu zaman uçaskovu gəlir ki, səndən şikayət var. Kiməsə malı satanda çəkisini az eləmsən və bu zavallı yenidən olur kasıb. Yenə qazanır. Bu sizə 400%. Bu dəfə sanepidemstansiya gəlir. Yenə kasıb. Yenə qazanır. Bu da sizin üçün 500%. Çox sağ olun, müəllim. Millət, xatırladırıq ki, sizin də cavabsız suallarınız olanda Facebook-a gedib Loru Ekspertovdan cavab ala bilərsiniz. Kişi lap domsovetdir. Region xəbərləri. Şəkidə qədim kurqanları kötanın altına verir şumlayırlar. Alimlər bilmirlər ki, bu tarixi yerləri kəndçilərdə necə qorusunlar. Çox sadə, hər kurqanın üstünə bir plakat ya portret vurun. Kimin ağzı nədə ora bir bel çalsın? Naxçıvan cib maşınlarının istehsalına başlayır. Yaxşıdır da. Ümid edirik ki, o maşınlardan bu qardaşlarımıza da pay düşər. Millət vəkilləri Azərbaycanın çiçəkləşməsinin müxtəlif yollarını bilirlər. Yəqin elə buna görə də parlamentə seçiliblər. Qüdrət Həsənquliyevin çiçəkləşmə yolu Azərbaycan Respublikasının adının dəyişməsindən keçir. Təklif edir ki, Şimali Azərbaycan desinlər. Pis ideyə deyil, necə deyərlər olduğun kimi adlan. Amma Qüdrət müəllim görünür hələ də bilmir ki, bunun üçün Şimali Koreyadan lisensiya almaq lazımdır. Məşhur ayı kebabı məsələsi də yalan çıxdı. Məhkəmə Müsavat qəzetinin ifraf çıxartdı ki, Anar Məmmədov ayı zad yemir. Amma kaş ki, bu xəbər doğru çıxaydı. Hər halda orada burada ayı basan oğullarla fəxr etməyin öz yeri var. İndi nə deyəsən, Allah bizdə oğullar var, qoyun kebabı yiyirlər. Okey, olsun da, övünməyə o qədər şey var ki, onsuz da. Azərbaycanda ümumdaxili məhsul 3 dəfə 300% artıb. Yoxsulluğun səviyyəsi 50%-dən 7,6% enib. İnflyasiya səviyyəsi 5,4% təşkil edir. Son 8 il ərzində 1 milyondan artıq iş yeri yaradılıb.